ötən ilin dekabrın 11-də Tərtər Regional Qaz İstismar İdarəsi Tərtər Rayon Polis Şöbəsinə müraciət edərək Evoğlu kəndi ərazisində yerləşən qaz borularının oğurlandığı barədə məlumat verib. Polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Tərtər rayon qaz istismar idarəsinin balansında olan ümumi uzunluğu 60 metrə malik qaz borularını Evoğlu kənd sakini Hüseyn İsmailovun oğurladığı müəyyən edilib. Hüseyn İsmailovun həyat yanı sahəsinə baxış keçirilən zaman torpağa bastırdığı qaz boruları tapılaraq maddi sübut kimi götürülüb. Keçirilən əməliyyat tədbirləri nəticəsində 60 metr qaz boru kənarının kəsilərək oğurlayan şəxsin Hüseyn İsmailovun müəyyən olaraq polis şöbəsinə gətirilmiş faktla bağlı təhqiqat qrupunda araşdırma aparılır. Üçdən gəldim axşam gördüm orada kəsilmiş torpaqlar. Bu kəsən adətdir qoyulub mənim. Yəqin görüb qaçmışlar. Mən də təzədən qayıtdım, gəldim. Getdim qalanda mən elə o qaydada kəsdim, götdüm, gəldim. Harada bastırdın onu? Elə həyətdə dedim, birdən görərlər. Bastırdım onu. Üstünü örtüm, küt torpağına. Üstünü ağacaq, Jalə Bayramlı, Şamxal Cəlloğlu, Səstəvə, Tərtər.